Kamran bəyim, indi burada bu bir məsələni biz öyrənməliyik ki, yəni bax bu sülh məramların, məram məqsədi bizim əlimizdə yoxdur. Bunların funksiyası nədən ibarətdir? Ona görə biz heç nə deyə bilmirik. Nəyə müdaxilə eləyə bilərik? Nəyə müdaxilə edə bilmərik? Bax bu məsələlər qarşımızda durur. Amma yenə burada da hal-hazırda lap yaxşı ki, daşıyırsınızsa, bu gedən silah-sursat texnikanı siz hara daşıyırsınız? Nə məqsədlə daşıyırsınız? Bunlar istifadə olunmur. Siz məsəl üçün orada atəşkəs, atəş işləri nə bilim o poligonda aparmırsınız. İstifadə olunurdaqdım artıq atış açırlar şuya. Aydın məsələdir ki, bu təbii ki, indi bunlar indi deyə bilmərik axı ki siz atırsınız. Bunlarda bu həmin o 10 min nəfər o quldur dəstəni o dərhal o müdafiə ordu deyirlər, nə deyirlər, onu dərhal bizə nümunə gətirəcəklər. Ona yəni əsas məqsəd budur, bunların qarşısına sual qoyulmalıdır. Qardaş, sən bu gedən texnika nəyə daşıyırsan Qarabağa? Nə məqsədin var orada? Nə gedir, nə proseslər baş verir? Və yaxud da ki, sən sülh məramlasan, sənin orada yüngül silahlardan başqa digər o minatanlardır, nə bilim toplardır. Bu sən bunu nə daşıyırsan bura? Nəyə görə, nə məqsəd üçün? Vaxt o minaların daşınmağını neyin siz bunları. Baxımından mən hesab edirəm ki, çox güman ki, yaxın zamanlarda gələcəkdə, yəni bu bir nəticə verməsə, artıq bir dövlət olaraq təbii qarşımızda biz də bir məqsəd qoyacaq. Dövlət olaraq indi hansı işləri görəcəklər, bunların qarşısı necə alınacaq, hesabat tələb olunacaq. Ümumiyyətlə bu texnikalar getdikcə kömrümüzdəki o həmin o posta qeydiyyata alınırmı, alınmırdı? Çünki orada rengin aparatları, qurğuları quraşdırılıb, bunlar keçdikcə onlar hamısı yoxlan nəzarətdən keçirlər. Bunların hamısı hesabatı getməlidir. Bunlar hamısı nəzarətə alınmalıdır. Və son nəticədə bunlardan hesaba tələb olunmalıdır ki, tutalım ki, sən bir il ərzində və yaxud 6 ay ərzində 20 dənə minatan aparıbsan və onun mərmilərini aparıbsan, hanı? Hala istifadə eləmişsən? Bu baxımından mən düşünürəm ki, həmin o Qarabağdakı baş verən hadisələr getdikcə vəziyyət daha da ağırlaşdıracaq, qarşı durmalar artacaqdır. Xüsusən də burada təxribatlar daha çox alacaqdır. Nəinki Qarabağ daxilində bizdə burada o separatçı rejim tərəfindən, hətta Ermənistan və Azərbaycan sərhədində vəziyyət ağırlaşacaqdır, eskalasiya artacaqdır. Mən bunu artıq bir ay öncə demişəm və dediklərim o proqnozlar özünü doğruldur. Töhlülə düz iyunun 10-una qədər bu proses belə davam edəcək. İndi iyunun 10-undan sonra biraz səngiyəcəkdir bunların bu təxribatları, sonra yenidən baş alacaqdır bu təxribat.